Salam əziz izləyicilər, mən doktor Sevinç Heydarova. Bugün sizə patientimiz Abbasova Zinət xanımı təqdim edəcəm. Bizə bir ay öncə müraciət etmişdi, diz ağrıları var idi, diz artrozundan əziyyət çəkirdi. Kök hüceyrə tətbiq etdik və istərdim özündən öyrənək, şikayətləri var da hal-hazırda necədir? Doktor, mən sizin yanınıza gələndə əlimlə tutub çatırıblar, geriyə bilmirdim, pilləçən yenə bilmirdim. Çox narahat hiss edirdim özümü, şükür Allah, heç ayım tamam deyil, özüm pilləşənləri yemmişəm, rahat bir şəkildə sizin yanınıza gəlmişəm, çox şükür sizdən, çox razıyam, özümü tam sağlam hiss edirəm. Çox sağ olun, həmişə sağlam olun. Sağ olun, doktor, çox sağ olun. Əgər sizdə də diz ağrıları, diz artrozundan əziyyət çəkirsinizsə, bizə müraciət edə bilərsiniz.